Tam mərkəzdə Heydər Əliyev Parkının düz yanında 15 mərtəbəli tam yaşayışlı binada qazlı, kupçalı 50 kvadrat metr sahəsi olan 2 otağa düzəlmə mənzil çəkib təqdim edirəm. Videonun sonuna qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağının baş tərəfində mətbəx düzəldilib. 15 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. Lift axıra qədər qalxır. 2 lifti var. İkisi də işləş vəziyyətdədir. Bura mənzilimizin mətbəxidir. Kupçası var qeyd etdiyim kimi. Qiymət 61 min manatdır. Real hazırlığa endirim nəzərdə tutulub. Burada isə yerləşir yataq otağı. Gözəl təmir olunub. Yeni təmirdən çıxıb. Təmirdən sonra yaşayış olmayıb. Bütün xətlər hamısı çəkilib. Gördüyünüz kimi kondisionerin yerinə qədər hamısı qoyulub. Ətraflı məlumat əldə etmək üçün əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub gəlib mənzilə baxa bilərsiniz. Həqiqətən də çox gözəl mənzildir. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Bu arada kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.